Sen de kimi gözlürsen burada? Ben bir nede astronotkada. Antikvarda astronotkada, astronotkada maaşımı özüm de geç giren, işten çıkmışam. Yani bu dünya hiçbir yerinde böyle bir şey yoksa. Yani doğrudan da halal olsun binaya məhsul şəxslərlə. Belə gözəl antikvar bir şərait qurubdu. Avtobus gözləyənlər üçün, binaya sakinlər üçün taxtadan. Və onu da deyim ki, binə sakinlərin dediyinə görə binədə araş almaq, hansı nə üçünsə bir müraciət eləmək burada mümkün deyil. Ağzını açan kimi idarədən deyirlər ki, hörmət elə. Bəs yaxşı, bu hörmətlər hara gedir? Bir yazı adiyyatı qurumlara məlumat vermirlər ki, binə sakinlərinə layiqli başda astronotka lazımdır. Bir də yollara baxın, bu yollarda hansı maşın salamat qala bilər? Yazıq binələrin qazandıqları ancaq elə maşınların uzaqcasında olar ki. Məktəbə getmək falan çətin olur. Bir dənə uşaq 50 manata gedir günə buradan. Çətindir bax, nədir? Taksi bu bir maşında 40 manata, 30 manat. Bura binə hansı rəqəm? Pekarnik. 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 Bura baxmışdır arsadak. Bir iki ay bundan qabaq. Gör ki, yolun nəzərə bura qədər. Yəndə yalan, yalan olur. Eləmədilər. Məsələn, baş yoldu, maşrutun işlədiyi yoldu, orada yolu niyə kəsdilər ki, döndərdilər o tərəfə məktəbə. Bu axıra qədər gəlsinlər. Bizə yaşayış burada deyə millət. 2 kilometr o tərəfə də insan yaşayır. Onlar bura qədər piyada gəlir, minir. Bizim maşrutda palçıqla sürə gedə bilmir. Çox insan yaşayır burada, ailələr yaşayır, məktəblilər yaşayır. Su yolu başqa respublikaya baxır, yoxsa bu sudan vermə olmaz bizə, kanaldan bu tərəfə. Bura başqa, Azər su bir dənədir də. Azər su onun kanaldan biz keçid eləyib bizə su vermir. Qaladan çəkiləcək, qala ilə bizim aramızda bəlkə 30 kilometr. Amma bu yola görə baxmışdır, bura baxmışdır, əlində heç kəs var, ondan sonra bura gəlməyib. Qabil mənim baxdı bura, biz Ziradan gəlmişdik. Ondan sonra nəsiz olmadı, gərək onu asfalt çəkmək üçün bir planlıq verirdi ki, çəkildi, oynamadı. Mən çox üzr istəyirəm, onda belə çıxır ki, bütün bu sakinlər hamısını dediyindən belə başa düşdüm ki, sizin müraciətinizi dinləyirlər, gəlirlər və sizi aldadırlar. Oyun başçı oradan yönləndirir. Bunu mən demədim, əzizlər, bunu binə sakinləri deyil. Binəli məsul şəxsləri binə sakinlərini aldadırlar. Görəsən, niyə? Yox, su çəkilmədi. Yol olmasa sən nə gələsən? Bir ayda 50 manat mən suya verirəm. 50-60 manat suya verirəm. Ama o da qənaətlə işləyir. 50-60 manat bir ayda bir ayda 50-60 manat suya verirəm. 50 manata bir aşağı aparmır ki. Cəmat çoxdur, çəkmə gedir. Bak, yaxşı yadır, çəkməni gedir. Allah azə çəkdir, qədəsiz də Allah'ın olsun. Qadir maşın gedə bilir, 2 saat yol edir, kağıt arslan olur. 40-45 də yollar belə olmuşdur. Yaxşı anı, hazır. Maraq olur. Zəhsən, bəhsin, birimdə sevdi, cəmat. Kervanın lafı var, o da var, o da var. Bir də vatandaşı. Her yerde yoluna bakıyorlar. Burada hangisi? Gelsin. Kalıp gelsin. Maaş alıp 90 maaş alıp. Bak böyle, aziz izleyiciler, aziz Binə qəsəbəsinin məsul şəxsləri, ümid edirəm ki, bu videonu izləyəndən sonra bir damcı vicdanınız sızlayacaq. Binəlilər üçün nəsə eləyəcəksiniz? Binəlilər üçün adiyyatı qurumlardan nəsə istəyəcəksiniz? Məlumat verəcəksiniz.